Arif bəy, mən informasiya üçün bir şey soruşmaq istəyirəm. O dövrə mənim yaşım təbii ki çatmır, amma mən dövrü mətbuatın, yəni o 90-cı illərin dövrü mətbuatını izləmişəm. Mənim qarşıma heç vaxt çıxmadı ki, İlham Əliyev hakimiyyətə gələnə qədər, yəni atasının hakimiyyətə gəldiyinə qədər Xocalı o ziyarətin, o qurbanlarının ziyarətində və yaxud da 20 yanvar şəhidlərinin ziyarətində olsun. Bir dəfə deyəsən 90-cı illərdə atası ilə ziyarəti var. Xatırlayırsa, zəhmət olmasa deyim, bu ola bilər ki, bizim bu söhbətimizə adiyyəti yoxdur, amma tarix üçün bu hər kəs bilsin ki, görək İlham Əliyev də o müxalifət periodunda bu abidənin ziyarətində olub yoxsa yox. Açığı mən xatırlamıram, yəni İlham Əliyev hakimiyyətə gəlmək ərəfəsində olduğu dövrlər 2003-cü ildən sonraki dövrlər istisna olmaqla mən onun nə siyasi, nə digər fəaliyyətini izləməmişəm. Ona görə bu suala cavab verməkdə çətinlik çəkirəm. Hər halda olsa mən buradan bizi izləyən oturulardan da xahiş edirəm ki, bir şəklin paylaşım bizdə tarixi ədalət naminə bilək ki, İlham Əliyevin həmin dövr hakimiyyətə gələnə qədər də bu şəhidlərimizə diqqət olub, o abidələri, o şəhidlər xiyabanını ziyarət edib.